hamilə ilə belə bir şeydir ki, qutu kimi bir şey toxunmamaq lazımdır çox. Toxunma ehtiyacı duymamaq lazımdır. Yəni preventiv davranmaq lazımdır, qoruyucu davranmaq lazımdır bu hamilələrdə. E, su bulanması məsələsi isə belədir ki, əslində, eee, çox görürsünüz bəlkə də raportlarda, siz də bir ginekoloq kimi mən sizə deyim ki, uşağın suyu bulanıb. Xəstə çox stres keçirir, ana çox stres keçirir, ailə belə çox stres keçirir. Sizə gəlib müraciət edirlər. Doktor, bəs bunun həlli var, var pikdə orada problem varmı onu həll eləmək lazımdır, tapmaq lazımdır. Mən yes etivari ilə, eee, Pissel ultrasonlardan yaxşı ultrasonlara keçiş dövrünün həkimiyəm mən. <laughs> o çox pisilə də işlədik, indi hal-hazırda çox-çox yaxşısı ilə də işləyir. Bunun o evolyusiya dövrünü, eee, təkamül dövrünü mən özüm şahid oldum. Pissel ultrason sizə sadəcə orada su ilə bərkin qarışığı bir şey olduğunu göstərir də. Yəni çox detallı göstərə bilmir. Əvvəlki evlərimizdəki televizorlar kimi. Hal-hazırda amma çox daha geniş ekran, çox daha hər detallı görə bilirik ki, o ultrasonda da keçərdi. Əslində sizin su bulanması dediyiniz şey, hər zaman su bulanması olmur. Deməli mən sizə deyərdim ki, raporların 90 faizi səhv alert olur. Səhv e, uyarılma e, olur. Yəni xəstələr boşu-boşuna qorxmuş olur, qorxuzulmuş olur. E, bilmədiklərindən qorxuslarsa, onu demək istəyirəm, diqqətli davranmamız gərəkəndə ordakı su ki var, bədən uşağın bədənində ümumiyyətlə bir krem təbəqəsi olur. Buna biz verniks kazeoza deyirik. Bu təbəqə, eee uşağı o ana bətindəki sudan qoruyur.